İnsanların belə bir illüziyası var ki, mən özüm öz həyatımı qura bilərəm. Hər şeyin özündən asılı olduğuna inanan əslində heç vaxt dincələ bilmir. Biz əl ilə düzəlmiş bütlərə səcdə etməsək də, hisslərimizdən bütlər düzəltmişik. Və bu hisslərdən ən dəhşətlisi hər şeyi nəzarətdə saxlamaq hissidir. Və bugün Rəbb sənə deyir, evladım, sənin həyatının tikintisi, sənin həyatının müdafiəsi, sənin həyatının qorunması, evladım, sənin işin deyil, sən rahatsız olmalı deyilsən. İndi mən rahat yata bilərəm. Çünki həyatımı mənim narahat ağlım deyil, Məsihin sədaqəti, Məsihin gücü, qüdrəti qoruyur.